Ruh aynı saxtarım. Ruh əksimi üzərində dizgi-dizgi, naxış-naxış yazıbəsim. Varlığımı qəlb gözündə batin olan mənim kimi anlayası. Qəlb sultanı, dərd dərmanı, bir baxışla min kəlməni qavrayası. Ruh aynası axtarıram. Ürəyimdə məskən salan büt heykəllər sındırasın. Yusuf adlı bir eşq üçün Yaqub kimi kör gözlərə Allah lütfü bir köynəklə şəfaətə yol açasın. Zinadan üz döndərməklə Züleyxaya göz yuması zindanlardan aydınlığa, səfalətdən fərahlığa ucalasın. Ruh aynası axtarıram. Musa misal torpaqlarda qıvrılaraq, təvazi ilə eşq bulası, Sinada Rəbbin tapası, ona dayaq olsun deyə, Harun kimi dost olası, ruh aynası axtarıram, ruhuma əlac olası, cüzən olan əməlimi İsa əli sağallası, həvarinin fitnəsindən Allah elmi qurtarası, səbr əyyub axtarıram, dərdlərimə şükür edib, bu günümə həm dedəsi dili Davud axtarıram, Heç bir qəlbi sındırmayım, saf dua ilə yüksələsin. Ruh aynası axtarıram. Gəlmiş keçmiş nəbilərin, rəsulların, hər birinin söz açaraq şəninə mət söylədiyi dörd kitabın hər birində ismi zahir və batində çəkildiyi yetimlərin ən gözəli, insanların ən özəli. Ruh aynası axtarıram. Abdullahın nur sülbündə, Məkkədə, Fatıma bətnində, Əbu Talibin beytində aləmlərə eşq saçasın. Dini İslamı yayasın. Ruh aynası axtarıram. Hirada oxu eşidən, hicrətinə boyun əyib, Məkkədən Yəsribə köçən, sonra dostuyla sığınan, yatağın əliyə verən, Eşq dünyası, rəhmət gülü axtarıram. Təbəssümü zəkat sayan, Muhammed Mustafa'nın həsrətində Cəbrayilin qardaş deyə çağırdığı, gecə ikən alınaraq öncə Məscidül Qüdsiyə, oradan Miraca qalxdığı ruh aynası axtarıram. O Sidrətül Müntəhanı məhəbbətlə keçən zatı, aləmlərə Şəfaəti qiyamətə ümmətinə verən pakı, aləmlərə rəhmət gələn, İslam qoyan ucaqadı Muhammed-i Mustafa'nı. Allahümme salli ala Muhammed və ali Muhammed.